Başlayırıq, həm də sizdən soruşacağım. Görüm, ümumi xüsus isimləri necə öyrənmişsiniz? Qətibə, sən bizə bir sifət deyil, xüsus isim kimi də işlənsin. Mənə qorxmaz. Cümlədə işlədə bilərsən? Qorxmaz döyüşdə məğlub olsa da geri çəkilmədi. Bu, xüsus isim kimi. Aferin. Sifət kimi isə? Sifət. Ümit qorxmaz uşaqdır. Qorxmaz necə uşaq? Qorxmaz uşaq. Aha, sonra Yağmur, sən bizə deyə bir dənə isim həm ümumi, həm xüsusi kimi işlətmək olsun. Xanım. Xanım. Deyə bir çiçəyə adı deyə, həm də xüsusi isim kimi işlənsin. Mənim Yasemin olar. Sən deyə bizə nümunədə işlət görək, necə olar? Yasemin dərslərini yaxşı oxuyur. Burada necə işlənib? Burada mənim xüsusi isim kimi işlənir, həm insan adı yaxşı. Ümumi isim kimi də... Anam Yasemin gülərin əkini xoşlayırdı, burada da ümumi isim kimi. Sən bizə deyə bir dənə gül adı, çiçək adı və xüsus isim kimi. Nərciz. Nərciz cümlədə işlədək. Nərciz dərslərində çox fəal idi. Bu necə olur? Xüsus isim kimi. Ümumi isim kimi isə mən Nərciz gülərini çox sevindim. Bu da oldu ümumi isim kimi. Fərqləri nədir bir-birindən? Yazılışında fərq? Mən yazılışımda heç bir fərq olmadı. Fərq olur, xüsusi isim kimi olanda böyüklə yazılır, ümumi isim kimi olanda isə kiçiklə yazılır. Yaxşı. Bəs ümumi isim cümlənin əvvəlində gəlsə? Böyüklə yazılacaq. Yağmur, sən bizə deyə bir dənə isim, ümumi və xüsusi isim kimi işlənsin. Elə bir sözdə isim olsun, həm ümumi kimi işlənsin, həm xüsusi kimi işlənsin. Aslan adam adıdır, heyvan. Məsələn, cümlədə işlədək. Aslan. Burada necə işlənib? Ümumi, xüsusi. Ümumi isim içində mənim gözüm aslandır. Aferin, yaxşı. Rabiə, sən bizə deyə birdən sifət isim kimi. Xüsusi isim. Qəhrəman var mənim. Buyur, nümunə deyək. Qəhrəman mənim qardaşımdır. Bir də var ki, mənim o döyüşdə qəhrəmancasına şəhid oldu. Qəhrəmancasına, əslində, casına orada leksik şəkildi daha, onu zərf elədi. Düşündüm. O qəhrəman insandır. Necə insandır, qəhrəman insandır. Burada necə olar? Sifət kimi işlənib, bəli. Sən də bir çiçək adı deyə, bir də xüsus isim kimi işlər. Çiçək adı, məsələn, Lalə. Lalə mənim bacımın adı Lalədir. Bu xüsus isim kimi. Ümumi isim kimi də Lalə. Mənim ən çox sevdiyim Lalədir. Aha, bu da oldu nə? Ümumi isim kimi. Yaxşı qızlar, əyləşin siz. Sağ olun. Hə, uşaqlar, sizlə davam eləyək. Rüstəm, sən bizə deyə bir sifət, həm də onun xüsusi isim kimi işlət. Həm sevinc. Nə sevinc? Qorxmaz. O çox qorxmaz şahidir, bir də qorxmaz aramaqışın. Necə işlədərik? Mənim dostum qorxmaz. Bu da necə olur? Qorxmaz. Bizə bir ümumi isim və həm də xüsusi isim kimi işlənsin. Deyək. Necə? Sevincli sifətdir, şəti. Bahar olur. Bahar, necə olar, məsələn? Mənim sevincim fəsir bahar fəsindir. Aha. Mənim də var ki, bahar adam adı kimi. Mənim sinif yoldaşım bahardır, məsələn. Hə, olar? Olar, aferin. Məhəmməd, sən bizə deyə bir dənə çiçək adı və xüsusi isim. Reyhan. Bitki adı, bəli, olar. Aha, necə işlədərik, cümlədə işlər? Mənim nənəmin adı Reyhandır. Bu oldu. Reyhan, anam Reyhan bitkisini çox sevir. Olar, aferin. Deməli, birincisində xüsusi, ikincisində ümumi. Yaxşı, Bila, sən cavab verə bilmədin. Sən deyə bilərsən bir dənə çiçək adı fərqli, həm də xüsusi isim kimi işlənsin. Bitki adı, çiçək adı. Laləni dedik, Nərcizi dedik, fərqli. Yasəməni də dedik. Başqa? Görək bil. Ben Üşə, hə, işlər? Ben Üşə mənim nənənin adıdır. Aha. Mən xüsusi isim kimi. Bir də var, anam mənə çoxdan xoşlanır. Bu da? Ümumi isim kimi. Yaxşı. İndi sən Fatih, sən bizə deyə elə bir isim deyə, ümumi isimdəki. O, xüsusi isim kimi də işlənsin. Fərqli bir söz deyə bilərsən. Sevinci dedik. Deyə bilərsən, Məhəmməd, buyur. Aslanı da dedik bayaq. Mən deyik. Nümunə? Dedik günəşi. Xüsusi isim.
Aha. Səma bugün öz dostlarıyla parka gedəcək. Nə oldu? İmam yoxsa siz kimi? Necə? Vüqar. Aha. Bəli. Yaxşı uşaqlar, siz də əyləşin, yaxşı, daha da təşrarmanıza ehtiyac var mə görəm, xüsusilə də bilans.